like a diamond. Keyfiyyətə üstünlük veren əziz tamaşaçılarımız, Black Diamond dəri və xəz qalleriyası yeni kolleksiyasını sizlərə təqdim edir. Xəzlər, dəri və xəz gödəkçələr, hətta bəylərimiz üçün də dəridən xəzdən olan üst geyimləri. 5 il zəmanətli və indirimli qiymətlərlə. Gəlin, alın, geyinin, sağ olun. Əlaqə saxlamaq üçün isə telefon nömrəmiz budur. 050-796-20-00. Salam, xoş gördük sizləri. Yenə oba olaydı verilişinin əziz və hörmətli, sevimli tamaşaçıları. Sizinlə görüşümüzə çox şadıq. Biz sizlər üçün çox darıxmışdıq. Şükür olsun Allaha, Tanrıya ki, biz sizlərlə yenə qovuşduq. Gördüyünüz kimi, verilişimizin məkanı dəyişilmişdir. Bu məkan İpək yoludur. İpək yolu mənim üçün, mənim kimi bir çox musiqiçilər üçün, sənət yolunda yeni addımlayanlar üçün də və öz sözlərini deyən insanlar üçün də həyat yolunda, sənət yolunda həqiqətən də İpəkdən bir yol açdı. Çox sevirik biz bu ocağı, böyük minnətdarlığımız və təşəkkürümüz var bu ocağa. Və İpək yolundan sizləri bir daha salamlayırıq. Bugünkü verilişimizin mövzusunun söhbətini açmamışdan qabaq, istəyirəm sizlərə qonaqlarımız haqqında biraz məlumat verim. Çox hörmətli və dəyərli qonaqlarımız vardır bugünkü verilişimizdə. Hətta qonaqlarımızın biri Azərbaycanın kənarında yaşayan gözəl bir, sevimli bir sənətkarımızdır ki, mən ta yadıma gəlir uşaq vaxtımdan o sənətin, o səsin vurğunu olmuşam. Bəlkəm də elə onun eşqi ilə sənət dünyasına gəlmişəm deyim, sevmişəm sənət dünyasını deyim. Bu səs, bu sənət hər birimizin qulağındadır və çox böyük məmnuniyyətlə darıxdırmayım sizi, istəyərdim sizi əziz və hörmətli, sevimli qonaqlarımızla tanış edim. Özbəkistan Respublikasının xalq artisti və sevimlimiz, hamımızın sevimlisi Nəsibə xanım Abdullayeva. Xoş gəlmişsiniz Nəsibə xanım. Gələn ayaqlarınız var olsun. Böyük minnətdarlığımızı bildiririk. Dəvətimizi qəbul elədiniz, şərəf verdiniz. Və qurban olaram sizə, baba müəllim, sizin sayənizdə bu veriliş həm uğurlu oldu, həm xalq tərəfindən sevildi. Artıq mənə elə gəlir, özünüz baba müəllimi hamınız gördünüz, sevindiniz mənim kimi. Siz sağ olun, çox sağ olun, var olun. Gələn ayaqlarınız var olsun. Təşəkkür edin. Buyurun, Nəsibə xanım. Buyurun, buyurun. Nəsibə xanım, mən ta bax, balaca uşaq idim. Ay, o eşqlə, sevgiylə necə qulaq asırdıq o gözəl musiqilərinizə, inanın. Ki, Nəsibə xanım, necə? Mən uşaq olanda oxuyurdu. O səs şirin, saf, pak səs. Necə var idisə, o səs durur. Maşallah, Allah var eləsin. Hər zaman ürəyiniz, qəlbiniz, səsiniz var olsun. İcazənizlə mən də əyləşərdim, baba müəllim. Buyurun, buyurun. Bizim ilk mövsüm açılışımızdır. İcazənizlə keçərdik mətləbimizə. Azərbaycan musiqisi bugün, hal-hazır ki gün, mövzumuz elə istəyirik mövzumun açılışında bundan başlasın. İndiki dövrümüzdə, indiki zamanımızda, indiki vaxtımızda bu musiqi yaradan insanlardan, yəni xalqın zövqünə uyğun, düşüncə tərzinə uyğun ən gözəllərini yaradanlardan da biri bizim, sizin, hər kəsimizin sevdiyimiz, musiqilərini dönə-dönə ifa elədiyimiz bəstəkar Kamal haqqında olacaqdır bugünkü mövzumuz. Bu musiqilərin qeyri-adiliyini istəyirəm. Bizim üçün sadalıyasınız. Sözləri də, musiqi də. Bizim təməlimizdə elə bir musiqi var ki, onun üzərində pis musiqi yaranar, müvəqqəti olar. Amma yaşaya bilməz, əbədi yaşaya bilməz. Üzeyir Hacıbəyov musiqisi üzərində nə cür belə bayağı, yad, nə bilim, kökü olmayan bir musiqi formalaşa bilər. Xeyr,
Bu ötəri meh adlandırma olar ki, bir yad nəfəs gələr və nə cür gələr, o cür də gedər. Artıq bizim dinləyicilərimiz, tamaşaçılarımız haqq yoluna qayıdırlar. Onlar yaxşı musiqi istəyirlər. Və ona görə siz sağ olun, Nəsibə xanım sağ olsun ki, 1000 kilometrlərlə yol qət edib gəlib bura ki, yaxşı musiqidən danışaq və yaxşı musiqilər ifa eləyək. Yəni, mən yox, özür istəyirəm. Siz ifa eləyək. Siz yazırsınız sözlərini, əlbəttə ki. Və mən böyük məmniyyətlə dinləyim onları. İstəyərdim ki, babam əlim Şövkət Ələkbərov adına instrumental ansamblını düzdü mini qrup şəklində bugün burada biz çıxış edirik və ansamblın üzvlərini istəyərdim təqdim edeyim. İlk növbədə ansamblımızın qonaq musiqiçilərini, sənətkar dostlarımızı təqdim edeyim. Respublikamızın əməkdar artisti Eldar Məmmədov,
yenicə Respublikanın əməkdar artistə fəxri adına layiq görülmüş İskəndər Ələskərov qardaşımızı ürəkdən təbrik edirik və ansamblımızın üzvü Rəşad Nəsrullayev və keçək əziz qardaşlarım, dostlarım da var mən burada. Ansamblimizin kiçik bir heyəti bugün buradadır və kiçik balalar da Firuz müəllimin gözəl oğulları, əkizləri Əli və Abbas Əliyev qardaşları və əsas kiçik məsələmiz bizim Məhəmməd Məhərrəmov qardaşımızdır ki, bu insan ürəkdir baba müəllim. Bugünkü gündə baba müəllim, Kemal müəllimin tamam fərqli bir janrda deyim, fəlsəfi bir hissiyatda gördüm ki biz bu Aygün xanım biz bu mərhələyə gəlmək üçün yani sizin vəsf elədiyiniz dediyiniz o yerə gəlib çıxmaq üçün uzun bir yol keçdik təbii ki mən bəli o həyat yolu bir daha təkrar edirəm ağ qara zolaqlarından ibarət oldu çətin günlərimi sevmişdi hər cür vəziyyəti gördük biz amma belə bir yaradıcılığımızın bu dövründə, yəni son illərdə artıq bir 10-15 il var. Bəli, bir 15 il təxminən bir müddətdir ki, bizim Kemal müəllimlə belə yaradıcılıq tandemimiz yarandı. Ay, nə gözəl, siz də yarandı bu, Allahın işidir, ya bu, nə bilim, bir təsadüf idi, zərurət idi, biz bunu bilmədik. Amma artıq bugün, bizim musiqimizin, belə adlandıraq, Qızıl fondunda 50-dən çox mahnımız var. Ay, nə gözəl, yəni, nə gözəl. Və onlar, o mahnılar ən gözəl ifaçılar Nəsibə xanım Abdullayeva başda olmaqla, Alim Qasımov, Aygün bəylər. Bunlar olmaqla ən gözəl ifaçılar tərəfindən ifa olunub. Və çox böyük məmnuniyyətlə Nəsibə xanım sizə müraciət eləmək istəyirəm. Əlbəttə ki, ilk növbədə sizin səsinizi dinləmək istəyirik biz. Çox darıxmışıq. Sonuncu gəlişiniz, səhv eləmirəmsə, 1-2 il bundan öncə olmuşdu. 3 il. 3 il öncə olmuşdu. Və çox, yenə də deyirəm, şadıq. Hər zaman sizi görmək istəyilə, sevgisi ilə, verilişimizdə istər konsertlərdə şərəf olar gələk, sizin yanınızda iştirak eləyək, sizin yanınızda olaq. Hər zaman gözləyirik sizi. İstəyərdim belə bir sualla sizə müraciət edeyim. Ki, Nəsibə xanım, məhz indiki dövrdə yazılan musiqilərdə, Azərbaycanda yazılan musiqilər, məhz niyə, bax, yaranam, bağışlaram səni, elegiya, bax, niyə məhz siz bu yön, bəstəkara bu yöndən yanaşdınız ki, bu musiqiləri ifa eləyəsiniz? Bu nədəni var da, yəqin ki, bunun nəsə özəlliyi var. Əlbəttə ki, var nədəni. Buyurun. Məhz o Nigarana mahnısı haqqında danışmaq istəyirəm. Ne üçün ki, o mahnıları qulaq astığım zaman dinləyəndə gəl bunu oxuyum, yox gəl mən bunu oxuyum, hamısını oxumaq istəyirdim. Amma Nigarana mahnısında mənə elə gəlir ki, qadının daxili dünyası, qadın hissiyatını tapdım sanki. Ürəyinizi tapdınız orada. Qadının demək istədiyini və deyə bilmədiyini orada tapmışam. Ay, sizə qurban olaram ürəyinizi. Valla. Nigarançılıq da mənə elə gəlir ki, ən çox qadınlara məxsus olan bir şeydir, hissiyatdır. Sevdiklərin üçün həmişə nigaransan. Sizə qurban olaram. Bu qəlbi. Necə dəqiq tutdu onu. Çünki mən də həmişə düşünmüşəm ki, bu qadının hissiyatıdır. Yəni, ancaq bunu qadın deyə bilər ki, bütün dünya dağılsa da təkcə səndən nigaranam. Bunu heç bir kişi ürək eləyib deməz ki, bütün dünyanın dağılmağına razı olsun. Amma necə siz hiss eləmişsiniz? Bu nə hissiyatdır? Bu nə doğrudan sirri xudadır ki, bu qəlb yaranıb burada. Onun məhz o sözlərin, yəni nüvəsini anlayanda, dərk eləyəndə, onda o ifalar ürəkdən gəlir və ürəkləri fəth eləyir. Nəsibə xanımın ifa elədiyi hələ bir mahnıdan danışıram. Yarına mahnısı niyə milyonların sevimli mahnısına çevrildi? Az qala sevənlərin himninə çevrildi. Himninə çevrildi o mahnı. Nəyə görə ki, o onu hiss elədi, o hissiyatı yaşadı və onu ötürdü. Mən çox istəyərdim ki,
elə Nigarana mahnısıyla keçid alaq musiqimizə sizin ifanızda da. Buyurun Nəsibə xanım, səndən Nigarana.
fırtına bu idi. Bak bu ifalar musiqiləri yaşadır. Bu zövqlər musiqini yaşadır. Əlbəttə ki, bayaq söhbət elədik ki, musiqinin ifaçı, müğənni, musiqinin hissiyatına bələd olmalıdır. Yəqin ki, özünün də hissiyatı güclü olmalıdır ki, o musiqinin, o sözlərin dərinliyinə varsın və ama onun istiliyinə. Öz hissiyatı bir yana. Bir də bəstəkarla şairin hissiyatını da o qədər dəqiq hiss eləməlidir ki, bəli, bu hissiyatı yani ben deyərdim ki dinleyiciyə çatdırmaq. Ben deyərdim ki bunun cavabı budur ki, yani bəstəkar, şair və ifaçı eyni ruhlu insanlardılar. Hə, baba mənim o hissə gəlib. Mən dəfələrlə demişəm ki, mahnı yaradıcılığı çox özəl bir sahədir. Yəni, hər şiir yazan, hər bir musiqi yazan, hər nəyisə ifa eləməyi bacaran, bu, böyük uğurlar qazana bilməz bu sahədə. Özəl bir sahədir, xüsusi bir sahədir. Qeyri-adi istəyədən var. Bəli, burada nəsə bu mütləq bəstəkarın, şairin və ifaçının, dəfələrlə demişəm ki, üç ürəyin nəbzi, elə bil, döyüntüsü bir nəbzdə vurmalıdır. Eyni, eyni cür vurmalıdır. Biri falş vurarsa, artıq mahnı alınmaz. Düz. Bunun üçün də bəli, aritmiya alınır tibbi dildə desək və çox bir pis nəticəyə gəlib çıxar. Yəni mahnı yaşamaz. Yəni necə insan sevilməz, yaşamaz. O cümlədən də mahnının da talihi insan talihi kimidir. O da çox böyük əziyyətlər hesabına doğulur, boya başa çatır, formalaşır, amma talihi gətirməyəndə yaşaya bilmir. Ömrü uzun olmur, sevilmir, rəğbət qazanmır. Mahnı da əlbəttə ki, onun da bir bəxti var və tarihi var. Bu da asılıdır ki, şair, bəstəkar, ifaçını bir-birini duyursa, mütləq duymalıdır. Təbii ki, ilk növbədə şair və bəstəkar və onların ən böyük uduşu nədə olur ki, onun ifaçısını dəyək tapırlar. İfaçısını ki, bu mahnını, bizim yaratdığımız bu mahnını tutaq ki, Aygün xanım gözəl oxuya bilər. Nəsibə xanım gözəl oxuya bilər. Yəni, orada səhv baş verərsə, yenə də mahnı uğursuzluğa gəlib çıxacaq. Mütləq ifaçı dəqiq tapılmalıdır. Bu mahnı məhz elə bil Nəsibə xanım üçün yazılıb. Biraz gec tapıb, necə deyərlər, yiyəsini, evi yoxdur. Uçub pozlar, ruslar demişkən, cəmini qalqda. Biz yiyəsini şəxsən tanımırdıq. Nəsibə xanım sağ olsun ki, o bizim bir zaman elə Aygün xanımın, Kazımovanın elə böyük xidməti oldu ki, onun ifasından götürüb. Bəhrələnib, bəli. Onun o diskindən o mahnını özü dinləyib və bəyənib. Bir də bizə hazır mahnını göndərir Nəsibə xanım ki, bəs biz bunu dinləyək. Doğrudan da gördük ki, elə siz demişkən, mahnı bütün düz dünyanı dolanıb gedib öz yiyəsini tapıb. Səsini tapıb. Bakıya döndüyünüzdə verilişimiz üçün bir gözəl musiqi hazırlamışsınız. Onu bizi üçün ifa eləyəsiniz. Sonra o mövzu haqqında davam eləyərik mövzumuzu, bu mahnı haqqında daha doğrusu. Məmnunum. Buyurun. Yaşım ama hatırlar ağlar geçti.
soyu yerler esti, iller yolu kesti, hatırladı kesti, geçti daha. O arzular sensiz geçti daha. O günlere dönme geçti daha. Hatireler ne isteyir bizden? Bize olan oldu geçti daha. Bize olan oldu geçti daha. Ağdadaş müəllim ifa etmişdir. Mənim. Çox da gözəl ifa edib, bilirəm. Ayan mən... ifa edib. Bunu? Hə, bəli. Bəli. Eşitmişəm. Yox, ayan da eşitməmişəm. Mən verilişimiz üçün mahnılar hazırlayanda Rafiq Hüseynov, bizim gözəl diktorumuz, Allah ona can sağlığı versin, ömrünü uzun eləsin. Ay, necə his. Bir qismətində əhvalatı kimi danışır, hə, elə bilirsən. Kədər, nə boyda üzün, kədər var bu musiqidə, bu sözlərdə. Nədir bu, baba mənim? Məhz bu mahnı nədir ümumiyyətlə? Deyə bilərsiniz bizə. Mən... Gecdi daha, keçdi, ay dədəm var. Onu demək istəyirəm, bilmədim ki, Nəsibə xanım niyə bu cür kədəri mahnını seçib mənsə. Bu mahnıların içindən. Doğrudan çox kədəri mahnıdır bu. Yəni, artıq ötüb keçmiş bir ömür haqqında bir elegiyadır bu. Yəni, bu, bunu sadəcə oxumaq mümkün deyil. Görürsünüz, mən elə gəlir o Nəsibə xanımın mahnısı ona görə bizi ifası bu qədər kövrəltdi ki, biz o kədərin içində olan adamı gördük, o ifanı gördük və gördük ki, o yaşadı, yaşamadı buna, bizə maraqlı deyil o həyatda bunu. O, onu bizə çatdıra bildi. Bəlkə biraz kədərdən... sevgiyə qaçaq. Bizə bir şey bilirəm. Bizə bir sevgi şeiri bilmirəm. Bəlkə mənə kədər də olar. Çıx qatar yoluna bahar gələndə mən sənə çiçəkli bahar göndərim. Vüsal meyvəsindən dada bilmədik. Sənə hər meyvədən
nübar göndərim. Çıx qatar yoluna payız olanda, uçan durnalarla salam yetirim. Çıx qatar yoluna qaş qaralanda, o qərib axşamı qəmi itirim. Çıx qatar yoluna küləy əsəndə, dağılan saçını darıyım sənin. Çıx qatar yoluna hər gün, hər zaman, bilim ki mən harda arayım səni. Çıx qatar yoluna yağış yağanda, başının üstündə çətir tutaram. Çıx qatar yoluna elə özüm də mənzilə yetməyən qərib qataram. Çıx qatar yoluna hər gün, hər səhər. Çıx qatar yoluna məni qarşıla, bəlkə bir ömürlük çəkdi bu səfər. Mən gələ bilmirəm, məni bağışla. Mən gələ bilmədim, məni bağışla.
Olan olub keçdi deyib səni yenə bağışladım. Səni sevdiyim bircə kərə dönə-dönə bağışladım. Bağışladım səni yenə, bağışladım dönə-dönə. Səni tanrı verən günə, sevən günə bağışladım. Bir vaxt qoşa keçdiyimiz, dilləndi hər cığır, hər iz. Bir yerdə and içdiyimiz aya, günə bağışladım. Doğma əziz bir küçəyə, sənsiz ötən hər gecəyə, boynu bükük bir çiçəyə, solan gülə bağışladım. Bu dünyada onu bil ki, sən eşqimin sonu ilki, səndən başqa kimin var ki? Səni sənə bağışladım, səni sənə bağışladım. Oh,
hatire kaldı senden. Gözümden hem saçımda hem bu aşk bitti sen derdim ne. Şehir, poeziya, musiki devam edelim her şeyle. Ayrılmayalım da bu histen. Ela bil dünendi ömrüm baharı. İndi de payızın yerlere esir. Dünyanı təzəcə anlayanda sən görürsən qış gəlib qapını kəsir. Dünyanın hər dərdi ürəkdən keçir. Hər ilin payına neçə dağ düşür. Ömrünün payızı qışı yetməmiş. Bir də görürsən ki saça ağ düşür. Baxıram durnalar köçür qurbətə. İnsan özü də bir köçəri quşdur. Şirin bir yuxuydu ömrüm baharı, bilməm necə gəldi, necə sovuşdu. Ömrün sarayından düşən daşları, yenə o saraya kim hördü, getdi. Dünya pəncərədir deyən babalar, bəs o pəncərədən nə gördü, getdi. Yaşamaq eləcə toy bayram deyil. Həsrətdən üşüyüb, qəmdən yanırıq. Ömür dediyimiz bu son səfərdə görən nə itirib, nə qazanırıq. Gəlir xəyalıma nə qədər insan, qədim bir nəğməni salanda ya da. Bu dünya durduqca yaşamaq üçün nəğməyə çevrilir insan dünyada. Dönür xatirəyə insan dünyada. Toxunan kimi səni yer üzünə qaytarardım mən. Əllərim əlinə toxunan kimi səni yer üzünə qaytarardım mən. Dinlə ürəyimin qəm düz səsini. Mən yaxşı bilirəm ayrılıq nədir. Hey, küləklər könlünün buna nəsini. Kaş ki kainata yaya biləydim. Hey, küləklər könlünün buna nəsini. Kaş ki kainata yaya biləydim. Thank you.
heyreti var. Bu beddes sesinin hatiresini anla da diler mi çalayan çaylar? Mukaddes sesinin hatiresini anla da diler mi çalayan çaylar? Nurunu gözümde saklayın nice, mücize yaratma gelmir elimde. Ey parçalan zulmet çekil ey gece, güneşe kavuşmak isteyirem ben. Ey parçalan zulmet çekil ey gece, güneşe kavuşmak isteyirem ben. Xahiş edirik. Məhz qadının səsi üçün yazılan musiqiləri icazə verin, özümüz oxuyaq. Valla Nəsibə xanım, heç kəs bizdən inciməsin. Məhz bu musiqilər, bilmirəm, yəqin elə bir yax ki, sözümüzün üstünə gəlib çıxırıq ki, kədəri qadınlar daha çox hiss eləyir və bu musiqilər məhz qadın səsləri üçün yazılıb. Bu yaradıcılıq, bilmirəm, ola bilər elə musiqi də olsun ki, kişi də oxusun onu. Amma bilmirəm, nədənsə mən musiqiçi ola-ola, baxın, tamam başqa hissiyat yaratdı məndə Nəsibə xanım. Başqa cür duydum bu musiqini. Özür istəyirəm, bir əlavə edeyim. Çünki bu gözəl mahnının, Kəmal müəllimin bəstəsində olan bu gözəl mahnının sözlərini bizim hörmətli Leyla xanım Əliyeva yazıb. Bilirsiniz, yəni bu hamı bildiyi bir fakt ki, öz ulu öndərimiz Heydər Əliyevin dünyadan getməsi ilə əlaqədar elegiya yazıb və təbii ki, bu kədəri belə hiss eləmək, bu qadın yazdığı üçün bu şeiri halal olsun, bəli, düz. O qadın düz, hissiyatı ilə daha insanlara daha çox təsir eləyir, insanlar daha çox köbrəlir. Biz müraciət edirik, ümumiyyətlə, qadın sözünü yazdı və yaxud kişi yazdı. Biz xahiş edirik ki, Kəmal müəllimin yaradıcılığını əmin əllərə versinlər. Əmin səslərə versinlər. Bu sözləri qadın deyirsə, biz ancaq deyə bilər ki, baş, çox sağ olun, baş üstə. Çox sağ olun. Çox sağ olun. Bu arada çox istəyərdim Nəsibə xan, verilişimizin sonuna yaxınlaşırıq. Baba müəllim bir gözəl şeirlərinə dedisin. Bu gecə böyük məmuniyyətlə. Ürək gecəsidir. Buyurun baba müəllim. Xatirə gecəsidir. Buyurun, buyurun. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Qar yağır narın-narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı
hatirədir. Ay çəmənin çiçəyi, niyə soldur əçəyin? Bu dünyanın gerçəyi, yalanı hatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı hatirədir. Gerçəkdir, yoxsa yalan? Gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanı hatirədir. Qalanı hatirədir. Və necə deyərlər, bu yaradıcılıq gecəsinin ilk, deyərdim, elə bu günə kimi də davam eləyən sevgisi, yəni sevgili musiqisi, belə deyək, Nigar Hanım mahnısıdır. Mən istəyərdim sonda bir xatirə olsun, bu da tarix. Ki, xatirə qalsın. Nigar Hanım Nəsməxan sizinlə birgə duet oxuyar. Nigar Hanımı oxuyasınız ki, biz daha nigaran qalmayaq. Ürəyimiz sakit olsun. Nigaran çox olmasın. Məşhur dəyirmançılardan biri olan Eybidi Malik dinləyicilərə məlum olmayan tərəflərindən danışacaq. Bir azdan bizdən xeyir aparacaqsınız. Baxın. Ömür